Oyun önerisini zaten. Seferovic'in Nizami oğlu Sumqayıt şəhərindən anadan olmuşam. 1986-cı ilin 10 oktyabrın 23-ündə. Probleminiz nə idi? Problemimiz o ki, cənab prezidentimizə müraciət edirəm. Deyim, sən özür edirəm, bu yadından çıxır, qardaş. Danışıram, yaddaşım yoxdur. Buyurun siz yoldaşsınız, buyurun siz davam edin. Mən Səfərova Pərvana İmamettin kızım, 1985 təvəllüdüm. Yoldaşım Emin Səfərov Nizamoğlu hal-hazırda, yəni Sumqayıt vətəndaşıdır, Sumqayıtda yaşayırıq. 2008-ci ildə bir kız övladımız dünyaya gəldi. Kızımız ürək qüsurlu dünyaya gəldi. Sağ olsun Azərbaycan birinci xanımı, vice prezidentimiz Mehriban Əliyevaya müraciət elədim. Kızım Heydər Əliyev fondunun üzvüdür, açıq ürək əməliyyatı keçirdi. Müraciət elədim ikinci səfərdə bizim cənab prezidentimizə ki, biz az təminatda ailəyik, yoldaşımın nə anası var, nə atası, nə qardaş, nə bacısı, heç kimi yoxdur. Göydə Allah, yerdə də 4 dənə, 3 dənə ailə üzvüsü. Bizə 3 soslu yarım, bax bu prezident tərəfindən, Ali Baş Komandamız tərəfindən bu torpaq sahəsi bizə ayrıldı, verildi. Sonra nə baş verildi? Sonra da bizə tapşırıq verildi ki, onun tikilişinlə bağlı. 2012-ci il, 2013-cü il. Kimə tapşırıq verildi? Eldar Əzova. Tapşırıq verildi. Eldar Əzov çıxdı, getdi. Zakir Fərəcov gəldi. Artıq Zakir Fərəcov gələn bir gündən mən neçə dəfələrdən Ali Baş Komandamıza yazmışam məktub, cənab prezidentimizə İlham Əliyev cənablarına, Mehriban xanıma yazmışam məktub, icra nümayəndəliyimizə də müraciət eləmişəm, Zakir müəllimin özünə müraciət eləmişəm, o göndərir məni evlər komitəsinin üstünə Sadaqət xanıma, o da deyir mənlik deyil, get icraya. Bu, o demək olar 15 ildir, 2016-nın dekabr ayının 28-indən ta bu günə qədər biz kirayədəyik. 15 ilimiz bu il dekabrın 28-i bitti, 16 ilinə keçdi. Mən özüm Qazi Basıyam. İkinci qrup Əlildir qardaşım. Bir qardaşım birinci qrup İflicdir. Atam ikinci qrup Əlildir, ayağı yoxdur. Mən kimdən dəstək istəyim, köməyi kimdən istəyim? Bu qədər çətinliyə baxmayaraq tək bir oğul idi, kəşfiyyətçi idi, pulamiyyotçu idi, ehtiyatda olan əskər idi. Yoldaşım Emin Səfərov könüllü döyüşlərə qatıldı. Dedim, mən Ali Baş Komandamın, cənab prezidentimizin arxasındayım, bir oğul kimi. Baxmayaraq ki, kirədə qalırıq. Yoldaşım təzə getmişdi, oktyabrın 6-sı günü evin sahibi Elvin Məhərrəmova. Elvin Məhərrəmova mənə zəng elədi ki, evin pulunu hazır elə gəlirəm götürməyə. Nömrəmi götürüb bir xanıma dedi, bacısıyam, təqdim elədi. Mənə görün, o evin sahibi məcburi köçkün olan, əslən Qubadlıdan olan mənə nə dedi? Qulaq asın. Bir də bacı, xayiş edirəm, yenə deyirəm, sənə bir həftə vaxt qoyuram. Mənə də heç bir kişi gətirmirsən, üstümə zənglər gəlməsin, səninlə xayişə, zənglər gəlməsin, səninlə xayiş edirəm. Ev şəraiti yoxdur, sən də xəstə adamsan, gəl özünə təzə ev tap. Şəraiti yoxdur, qayıt Tovuza. Da mən sənə belə köməklik edə bilərəm, çünki mənim vəziyyətim də pis. Məcburi köçkün mənə belə göstəriş verdi ki, get, yəni bu Sumqayıtda yaşamağa yerin yoxdur, Tovuzda yaşa. Mən də burdan səslənirəm Ali Baş Komandamıza, cənab prezidentimizə. Vətənin dar günündə bir oğul olaraq yumruğunu sıxdı, dedi mən Ali Baş Komandamız, cənab prezidentimizin yanındayım. Getdi ön cəbhəyə. Burdan Zakir Fərəcov cənablarına müraciət edirəm. Siz hardasınız? Siz niyə ortalığa çıxmırsınız Zakir müəllim? Niyə sizin xəbəriniz yoxdur belə bir ailədən? Oksigenlə yaşayıram, nəfəsi burdan alıram. Mən bilmirəm haçan öləcəm, necə öləcəm. Heç olmasa eviniz olsun Zakir müəllim. Mənə sizin nümayəndəliyiniz Əli müəllim, Corat nümayəndəliyi tərəfdən bu evin artıq layihəsi verildi. Bu evin layihəsi verildi ki, artıq torpağı sənəti vardı Yaşıldərədə ki, evi tikəcək verəcəyik sizə. Bir ay olmaz heç, 10 gün yoxdur bu sənət bizə verilibdir. Memarlıq tərəfindən təsdiqləndi bu sənət. Bax bu evi, evin çertiyoşu verilib, amma bir məmur ortaya çıxıb sözünə əməl olur, sözünün üstündə durmur. Mən kimə müraciət edeyim, artıq kimə müraciət edeyim, bir ümid yerim var ki, evladımın ikinci dəfə həyatda yaşamağına bizim canım Mehriban xanım nail oldu. Buradan da yenə Mehriban xanıma səslənirəm, bir qız olaraq, bir anam olaraq səslənirəm, bir ölkənin sahibi olaraq cənab prezidentimizə səslənirəm ki, heç olmasa bizə dəstək olun. 15 ildir kirədə qalırıq, çox çətindir mənim üçün, çox çətindir.
Elə günüm olub maşın qarajında yaşamışam, növb xanıda. Elə günüm olub mən qaçqının mal tövləsində yaşamışam. Mən az xronik asmalıq orada tapmışam. 130 manat pensiya alıram, heç oksigenlərimə çatmır. Çatmır. Mən bu qədər çətinliklə yaşaya bilmirəm. Çox çətindir. Yoldaşım qantuşun olub gəlib, yaddaşını itirib, özünü idarə eləyəmir. Gecələr durur, qaçır, gedir. Sabahdan gedir hospitala yatmağa. Mən bu ailənin yükünü mən necə daşıyım, necə çəkim? Ayağını dirir evin sahibi məcburi köçkün deyib bu evi boşalt. Mən nə icra nümayəndələrinə müraciət edirəm, bir səsi çıxmır, bir gəlmirlər, bir qapımıza ki görün bu kimdir, nəçidir, haralıdır. Bu oğul qəhrəmancasına döyüşdü, pəxri fərmanla gəldi. Bu insan vətən üçün yaranmışdı, vətən üçün də sinəsini qabağa verdi, getdi. Bugün həmin bu əsgərin, Emin Səfərovun asma xəstəsi yoldaşını açıq ürək əməliyyatı köçürmüş balasını çölə çıxardıb atırlar. Məcburi köçkün çıxardıb atır çölə. 2 yaş 9 aylıq gələcəyin bir əsgəri var. Biz kimə dərdimizi deyək? Mən burada bir dənə səslənəcəyim bir insan, bir şəxsiyyət, ölkənin başçısı var. Azərbaycanın birinci xanımına səslənirəm ki, susmayın. Susmayın, bizə dəstək olun. Axı sizin pis gününüzdə, Azərbaycanın pis günündə Emin Səfərov yanınızda oldu. Heç haləsinə bildirmədi. Sentyabrın 29-u könüllü yazıldı. Getdi Ağdara Murov dağ istiqamətində qəhrəmancasına döyüşdü. İndi bu əskərin balasını çıxardıb çölə atırlar. Səbəb nədir? Səbəb nədir? Axı sən oturdun, sənin torpağını getdi boğuladı. Sənin mənim yoxdur. Bu söz nə? Sənin mənim olmamalıdır. Bu ölkə hamımızındır. Bu da alınan torpaqlar hamımızındır. Bu sənin mənim olmamalıdır. Mən burada Zakir Fərəcova səslənirəm. Zakir müəllim, xahiş edirəm bizə kömək elə. Sən özün bizə kömək elə. Sizin nümayəndəliyiniz bizə yaxın durmur. Sizin məmurlarınız bizdən xəbəri yoxdur. Biz zəng eləməkdən yorulmuşuq. Artıq mənim konturum da yoxdur. Mən artıq Ali Baş Komandamıza buradan müraciət edirəm. Cənab Prezidentimizə buradan səslənirəm ki, Sumqayıt şəhəri icra hakimiyyətinin bizdən xəbəri var, amma bugün bizim yanımızda yoxdur. Bizi çıxardıb atırlar çölə, bizdən xəbəri yoxdur. Biz kimə müraciət edək, dərdimizi kimə deyək? Axı, mən Azərbaycanlıyam, axı, mən Azərbaycan vətəndaşıyam. Hələ də yoldaşım deyir, mən travma almamağıma baxmayaraq, bu qədər çətinliyə baxmayaraq, mən dövlətimin arxasındayım bir oğul olaraq. Mən yenə də bir müharibə olsa hazıram, üçüncü səfərdə mən o müharibəyə getməyə hazıram. Çox çətindir bizim üçün dolanışıq. Bu günə qədər vaxt qoyub bizi evdən boşaldırlar. Mən nə edəcəm? Bağlarıma necə baxacağım? Mən xahiş edirəm. Bizim Ali Baş Komandamız, cənab prezidentimizin ayırıb, sərəncamla bizə ayırdığı 3-4 yarım torpaqda bizə ev tikilsin, verilsin. Heç olmasa bu 15 ilə bundan sonra son qoyaq. İnsan kimi yaşayaq, da vəhşi kimi yaşamayaq, insan kimi.